از تماشاچیلار برنامه همسی انسانی خوش گلیبسیز. Bugünləri 31 xurdad 1398-dir. Bugünləri bərnaməmizə ixtisas vermişik. Hüquqi kudəki morda danışacaq və hüquqi kudəki bərnamə Hizb-i Komünist Kargəri İranın Dünyayı Behtər adındakı kitabı vardı və bərnaməsi vardı. Orada nə deyiblər hüquqi kudəki mordunda, olan mordunda danışsın. Qabaq bərnamələrdə də işarə eləmişdik ki, uşaqlar, müşəxəsən mən söhbətlərimdə demişdim ki, meyar və meyar səncəş və ərziyabi bir cəmiyyədir ki, uşaqların şəraiti o cəmiyyədə nə mənədir, o mühümdür. Onunla biz meyarımızdır ki, ərziyablıq eləyək. Nə şəraitdə zindəqanlıq eləyirlər, təğziyyələr nə cürdür, azadlıqlar nə cürdür, nə qədər söhünürlər, azadlar, şaddırlar zindəqanlıqda, nə qədər haqqı, hüquqlar vardır. Nə qədər bu cəmiyyədə uşağa əhəmiyyət verilir və unvanı bir dənə insan, unvanı bir dənə mucizində, nə qədər bu cəmiyyədə uşaq rifahdadır, saadətdədir və uşaqlıq dünyasını yaşayır. Və bu uşaqlıq dünyası böyüklərin tərqi ilə və dövlətin tərqi ilə dərəz cəhənnəmə təbdil olmayıbdır uşaqlara bu cəmiyyədə. Bunlar meyar səncəş və meyar səncəş bir cəmiyyədir ki, nə qədər bu cəmiyyə sıqqlardır, rifaha əhəmiyyət verir və insanıdır və bir dənə ideal və bir dənə mətlub bir cəmiyyədir. Şəxsən bunların orada biz danışmışıq, qabaq işarə eləmişik uşaqlarına, işarə eləmişik şinasnaməsiz uşaqlara işarə eləmişik. Uşaqlar ki, zindəqanlıqda, cəmiyyədə, mədrəsədə, xiyabanda və ayrı qismətayı cəmiyyədə sərqub olurlar, tənbih olurlar, azar olurlar, azar cismi olurlar, azar cinsi mördü təcavüz qərar verirlər, fəhşə nəsilinə yetişibdir İranda, təmfuruşluqdan bu yana ehtiyat nəsilinə yetişibdir və uşaqlar küllən cəmiyyə İranda nə şərait yaşayırlar. Bunları qabaqlar biz danışmışıq və mən işarə eləyəcəyəm Hizb-i Komünist Kargəri İranın Dünyayı Behtərində ki, bərnamə Hizb-i Komünist Kargəri İranda Cami İrana ayəndəsinə uşaqların morunda hüququnda nə deyir? Hər uşaq, mən bunu tərcüm edirəm, çünki farsızdan tərcüm olur, mümkündür bəzi kələmat caygozun eləyəm və müşəxəsən bunu bağışlayım biləxərə, əyəm kələmat çox quya deyir. Hər uşaq bir dənə şad, xoşhal və iməni və xəllaq zindəqanlığına həqqi vardır. Saadət hər uşaq və rifah hər uşaq gərək müstəqil bıxından ki, vəziyyət xanıvədəkisi nəcürdür, cəmiyyənin öhdəsinədir. Yəni, cəmiyyədə uşağın vəziyyət xanıvədəkisi mühümdür, kasıbdırlar, dövlətlidirlər, milyadırdırlar, kargərdirlər, zaqənişindirlər. Haşiyyədə zindəqanlıq eləyirlər, məvaddı müxəddir məsləf eləyir xanıvadəsi, kargərdirlər, ya hər şərətdədirlər vəziyyət xanıvadəsindən gələk nəzərdə almayasınız və saadət və rifah bu uşaq müstəqil xanıvadəsinin vəzindən dövlətin vəzifəsidir, cəmiyyənin vəzifəsidir. Dövlət məzifdir ki, vahidhay istandardır, istandard vəziyyət və rifah və imkanat, lazım maddi və mənəvi və nocavanlar və uşaqlar üçün vücuda gətirsin və bu səthi yuxarı standart cəmiyyə beynəlməliyinlə görə həmtəraz olsun. Kömək həzinə hər xanıvadiyə gərək müşəxəsən pərdax olunsun və xədamat ki, verilir rayqan olsun, gərək bedava olsun, müftə olsun, pezişki lahazdan, amuzişki lahazdan və fərhəngi lahazdan standartlar günə işarə edəm gərək standartlar cəhani ilə mütabiqət verilsin və nocavana və cavanlar müstəqil vəziyyət xanıvadəlilən gərək bunlara dəstəklə ola və imkanatlara, əlləri yetişə və eləyə bilər, istifadə eləyələr. Uşaqlar tamam, o uşaqlar ki, xanıvadələri yoxdur, o uşaqlar ki, sərpərəstləri yox, sərpərəstləri yoxdur, təhdi təkəllüf dövlət gərək qərar verilə və zindəqanlıq və tərbiyyət onları salim və və qoyulu deməkdən o imkanata gərək dəstəsi olar ki, eləyə bilər salim bir zindəqanlıqdan, rifahdan, bərxudarlar və tərbiyyəti və təlimi amızışı yuxarı ilə bərxudar ola. Bu, günə müdün və pişrəfdə bir amızışqaqlara gərək uşaqlar yollana və amızış görələr, o uşaqlar ki, sərpəsdilər, yoxdur, yetimdilər, xanavadələrində heç kəs yoxdur bunlardan müazibət eləyələr.
və valideynin və sərpəstlərin əldən veriblər. Məhdudiyyət gərək mücəhəz hər tamam uşaqlar üçün dövlət İranda, yəni gələn dövlətdə təzmin olar ki, məhdudiyyət gərək ola bedunin ki, bu dedim şərait xanavadçıların nəzərdə tutulur ki, dövlətdə yaşasın. Yəni hər kəsin, hər uşağı olubdur imkanat gərək ola ki, məhdudiyyətə qoyula və məhdudiyyətdə bunlara tərbiyyət və təlim verilə və xanavadədə dədə, nənə imkanatları azadlar olaraq işləyələr, ya ayrı işlərə yetişələr, ya mütalə eləyələr, ya dərsə gedələr, ya bu imkan gərək yarana uşaqlar üçün məhdudiyyətlərdə və mücəhəz və müdür bir məhdudiyyətlər gərək ola, təğziyyə rayqan gərək verilir, qəza lazımdan su təğziyyələri olmayan uşaqların üçün xanavadəli kasıbdırlar. Mühit gərək dedim, zində və xəllaq və tərbiyyəti olsun, tərbiyyət halətində olsun məhdudiyyətlərdə. Uşaqlar gərək bərabəri həqq hüquqdan, tamam bərabər və həqq hüquqdan bərxurdar olsunlar. Əmin ki, bu izdivac ər-arvatdan bu uşaq vücuda gəlibdir, xaric az izdivacı, ya qız yoldaşı, oğlan yoldaşıdırlar, ya və müşəxxəsən milliyyətləri haralıdır, Əfqanlıdırlar, Pakistanlıdırlar, İranlıdırlar. Bunlar gərək də nəzər tutulmaya və küllən bərabər həqq hüquq qayıl ola hər uşaq ki, orada dünya gəlib İranda ya istən zindəqanlıq eləyir, ya xaricdə dünya gəlib, fəli əlan gəlibdir, valideyni İranda zindəqanlıq, gərək bərabər həqq hüquqları olsun. 16 yaşından aşağı uşaqları gərək həqqi işləri olmasın, yəni gərək sərmayədarlar və cəmiə eləyənməsinlər uşaqları, istismar etsinlər 16 yaşından aşağıdan, bunları məcbur etsinlər işə, bu xatirin ki, vəziyyət xanavadəcədir, müsait deyil. Yəni, məmnu olsun və qədəğən olsun uşağın işləməyi 16 yaşından aşağı bu unvanı ki, karicər olaraq işləyələr. Hər cür azar cismi, ruhi, rəvani mədrəsədə, müəssisatı, amuzişidə, çəti camiədə kullən gərək məmnu eylam olunsun və əkidən tənbihi bədəni kötəh vırmaq, tənbih eləmək, bədəni lazımdan, ya ruhi lazımdan uşaqlar fişar qoymaq məmnu gərək olsun və azar ruhi, rəvani və cismi qədəğən olsun və hər kəs bu işi görsə gərək tibqi qanun ki, İranda vardır, dər əsr cinayi bir hesab olsun bu qanun və lazım, cürm hesab olsun və cinayi hesab olsun və təhdi təqib və təhdi bazdaş və mühakimə qərar versin hər kəs ki, uşaqları azar cismi, ruhi və rəvani verir. Və cürm səngin gərək bağlansın bunlara, məxsusən cürm azarı cinsi və hamısına kullən. Mücazat qanunu o adamlar ki, dər mani olurlar uşaqlar bir dənə rifah və xaşad bir imkanatla yaşasınlar. Çı qız, çı oğlan, əzlazı mədəni, əzlazı içtimai, amuziş və təfrih və fəaliyyət elələr hər yerdəki köllə istəyir və imkanat zindəqanlıqdan istifadə eləyələr. Bunlar gərək dər təqib qərar verirlər və mücazat səngin və mücazat keyfəri bunlara gərək nəzərdə tutublar, əyəm bunların qabağını alır, əyəm xanvadə. Uşağın qoymur, qızın qoymur ki, istəxrə geçsin, çün məzhəb icazə vermir və çün müsəlmandırlar, ya ayrı bir məzhəblər vardır, ya istəyirlər uşaqların başına leçək qoyalar, rusəri qoyalar, mədrəsiyə yollar, bilə gələk təqib qərar verirlərlər. Məzhəb uşaqların sınav qanlığında gərək xalət eləməyə və gərək şad olar və azad olar və bu məzhəb və dedim, bunlar gərək əyəm uşaqların azar edirlər, azar verirlər və fişara qorurlar ki, rifah və şad və imkanatı içtimaiyyədən istifadə edirlər. Bunlar gərək təhdi məmnu olur və təhdi təqib qərar verirlər. İcazə verin, bir film vardı. Mən uşaqlara işarə elədim. Kudakanı Karya uşaqların moridində kim işarə elədim uşaqlar gərək olmaya. Vəxti camiə camiə ki, bərnamə hizb komunist qarigəri piyada olsa, bunlar hamısı beynindən gedəcəkdir. Möcəl, böyük möcəl ki, cami İranda vardı. Fəqr xanavadədə və camiədə bunları uşağın üstündə sərişkən eləyir. İş uşaqları vücuda gəlibdir, böyüklərin mozəldir ki, su təğziyyələri vardır, mədrəsiyə getmirlər, acdırlar, imkanatlar yoxdur, paltarlar cırıq-cırıqdır. Böyük yəni adamlarla, dünyalarla, dünyalarıyla aşın olurlar və uşaqlıqdan özlərin böyük bilər və xəşin böyüyürlər və o şeylər gərək öyrəşməyələr camiədə, xiyabanlarda öyrəşirlər bu uşaqlar. Dər əs böyüklərin mozəldir ki, dedim, bərnamə izbi komunist qarəcəri piyada olsa, bunlar beynindən gedəcəklər. İcazə verin, bu filmi və həm tamaşa eləyək ki, bir uşaq var, o uşaqla müsahibə eləyiblər, iş uşaqlarından biridir.
دستن گردی سلام حالت خوبه؟ آره اسمت چیه؟ ستایش توی این خیابونه چی کار میکنی؟ ستایش منو کار میکنم کار میکنی؟ آره چی میفروشی؟ فال فال؟ آفری مدرسه هم میری؟ نه چرا؟ برای اینکه من 6 سالمه باید بشی 7 سالت بری؟ آره این مغنه رو کی بهت داده؟ مامانم مامانه؟ آره با کی میای اینجا کار میکنی؟ با داداشم با داداشه؟ آره چه بعد کی میای خونه کی بر میگردی؟ ساعت 2 ساعت 2 زور میای؟ ساعت 2 میای خونه 2 میای صبح میای 2 زور میری آره و نارا کجا میخوری همون خونه خونم خونتون کجاست بعد شادآباد شادآباد با مامان هستن مامانم هست بابام نیست ایرانی هن بابا افغانیه مامانم ایرانیه و باباتون بابات اینجا نیست نه نه افغانستان افغانستان آره برای چی رفتی اونجا اینکه با مامانم دعوا کرده دعوا کرده برای چی؟ برای اینکه من اینو نمیدونم نمیدونی نه نمیخواد بگی ایرادی نه بعد روزی چقدر در میاری؟ روزی 15 ده آره بعد میدی به مامانت؟ آره بعد گفتی برای چی میخوای کار میکنی تو اینجا؟ برای اینکه کرایه خونه بدم کرایه خونه تونو بدی؟ آره بعد دوست آرزو چیه؟ آرزو ماست که بابام بیاد بابات بیاد؟ دیگه چی؟ دوست داری چه کاره بشی؟ دوست دارم دکتر بشم دکتر بشی؟ دکتر زایمان دکتر زایمان برای چی؟ برای اینکه زیاد پول میدن پول زیاد میدن؟ بعد دیگه باید خوب درساتو بخونی آره صدایش خانم کسی از دستم میکنه؟ کی؟ بعضشون کیا مثلا؟ مثلا بعضشون خانم آقا برای چی آخه؟ برای این که میگن فال نفروش فال نفروش؟ آره سرداری اینا بهت گیر نمیدن؟ گیر میدن بزیستی؟ آره چیکار میکنن؟ دنبالمون میکنن برای چی؟ برای این که میگن فال نفروش بعد؟ میان پیشتون آره شما رو بگیرن آره؟ آره که ببرنتون به زیستی کمکتون کنن؟ نه کمکمون نمیکنن چرا آخه فرار میکنین؟ زندان شما رو زندان میکنن؟ برای چی آخه؟ برای اینکه فرار نه اونا میخوان کمکتون کنن نه کمکمون نمیکنن اه بعد این مردم به چرا ازتون میکنن؟ برای اینکه میگن فال نفروش فال نفروش بعد حرفی نداری بزنی؟ مشکلی چی داری؟ بگو هر چی دوست داری بگو نداری نه؟ بله از تماشا سلاح با فیلم با هم تماشا لدی واقعا چخ چتنده جامعه چی ایران دا وارده ثروتمندترین میلیاردر ترین جامعه در از استرم دیم کشور ایران ایران کشوره ایران مملکته بهترین نفت معدن نفت وارد زیر زمین نفت بهترین معادن مس قزل نقره ثروت یاتب جامعه ایران altında ایران altında بهترین ثروت یاتب و uşaqları bu şərəfdə gərəsində qan qəliyələr uşaq gərə işləyə ki kömək xərc ola kirayə xananı belə o uşaq gərə alan şad tənizində qanlığı yaşaya o uşaq gərə uşaqlığını eləyə O uşağın elən vaxtı dər və bu bir dənə uşaq dər, bir dənə nümunə dər, hətmən bilirsiniz, hər gün görürsünüz xiyabanlarda, gül satırlar, saqqız satırlar, fal satırlar, vaç vırırlar, ya kərxanalarda heç biz görmürük, qarqahlarda, kərxanalarda, cüşqarda, mekanikidə, çox-çox yerlərdə, xəyyatlərdə, çox-çox yerlərdə uşaqlar işləyirlər və biz görmürük onları, gözümüzə görüşmürlər və bu vəzdiki İranda, milyadır bir dənə böyüklərin, sirvət məntənin məmləkətdə uşaqların vəzi əl-an bu cürdür. Həmən ki, bərnami Hizb-i Komünist Qarəcəri İranda iş elədim, bu camiə gərək dəyişilsin və insani və şad və xoşbəxtlik uşaqlar üçün gəlsin. Əziz tamaşaçılar, mən bərnamim əl-an axıra yetişir, mən dər əz
uşaqların mövzunda danışırdım və bərnamiyyə Hizb-i Komünist Qaricəri İran uşaqların həqq hüququnun mövzunda danışırdım. Əziz bənuşatçılar, bərnamiyyə həməsi insanı saat 6 bir cüb İran zamanı Kanal Zərdən tamaşa eləyə bilərsiniz. Mən İrəz Rizayi, Rizayi Arəş Nasır otaq fərmanda sözünə indik və söz üçün şadlıq, səlamətlik arzulayıb.